Hə, demək bura Cəlilabad rayon Heydər Əliyev seyrəngahıdır. 5-ci sinif uşaqları ilə ekskursiyadayam. Bunlar Heydər Əliyev muzeyini gəziblər. Heydər Əliyev mərkəzini gəziblər daha doğrusu. Tarix Diyarşünas muzeyində də oldular. İndi isə Heydər Əliyev seyrəngahındadırlar. Və biz elə bir oyun quracağıq ki, əgər demək tarixdən suallar verəcək, əgər kim tapsa, demək gedib oradan öz oyununu oynayacaq. Birinci demək sualım belədir. Kim deyə? Demək kim birinci əlin qaldırsa, yəni birinci əsasən o çıxacaq ora. Yox, düz desə də kim cavabı düz desə. Demək birinci sualım belədir. Kim deyər? Azərbaycan ərazisində yaranmış ilk quldar dövlət hansıdır? Orxan. İranzı. Yox, İranzı. İkinci, səndir. Səhvdir. De. Səhvdir. Hansı dövlət? Tamamilə doğrudur. Get sən, get. Birinci sənin de oyun. Ay sağ ol. Gəl sən qırağda dur. Ya burada dur. İkinci sualım isə belədir. Görək kim Azərbaycanın cənubunda yaranmış ilk quldar dövlət Manna dövləti idi. Bəs Manna dövlətinin parçalandığı ərazidə hansı dövlət yaranmışdı? De. Tamamilə doğrudur. Buyur. Gəl. Gəl öz yeri al. Ay sağ ol. Növbəti üçüncü sualım. Yaxşı. Kim deyər? Tez əlin qalırsın. Azərbaycanın cənubunda Atropatena dövləti idi. Bəs şimalında hansı dövlət yaranmışdı? De. Sən? De. Tamamilə doğrudur. Buyur. Sakit. Gəl. Aydındır. Keçirik növbəti sualımıza. Mənsurə ilə Gülsüm hələ ki sualı cavab verə bilməyiblər. Yaxşı, sualım belədir. Azərbaycan ordusunu yaradanlar kimlərdir? Kimlərdir Azərbaycan ordusunu yaradan? Dem Yo, ordunu yaradanlar iki nəfər idi. Kimləri idi? Sonra? Tamamilə doğru. Get. Getmək istəmirsən? Hə, yaxşı, onda qızlar getmək istəmirlər. Növbəti onda Orxana sualımız budur. Orxan, ikinci Kirin başını kəsərək tılığa salan Azərbaycan qadın hökmdarı kim idi? Məlim, daha doğrusu sərkərdəsi. Tomris. Daha nə? Hansı idi? Tomamilə doğru. Keç elə. Yavaş, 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 yavaş. Ay sağ ol. Növbəti sualım belədir. Orxana sualı verək. Orxan, bir dəqiqə sualımızı verək də. Asan sual verək sənə. Tomris neçənci ildə Kirin başını kəsib tuluğa salmışdı? Bir adam əvvəl. Aha. Tamamilə doğrudur. Ged hələ. Demək, kimin ekskursiya, yəni biz bu günləri gəlmişik ekskursiyada, düzdür? Həm Heydər Əliyev mərkəzində olduq, həm də ki, Tarix Diyarşünaslıq demək muzeyində olduq. Yaxşı, kimin nə rəyi var, kimin nə fikri var? Yəni gəlmişsiniz də, gəldiniz, gördünüz, həm Heydər Əliyev seyrəngahında olduq. Kimin nə öz fikri varsa gəlib ekran qarşısında məlumat verə bilər. Yəni nə bilirsə gəlin danışın. Gəl elə. Mənim, orada mənim qılıncım var idi. Mənim Dəmir müəllim bir papa var. Hə, sonra? Müəllim sonra şəkillər var idi. Müəllim şəhidlərin şəkilləri var idi. Əhsən. Müəllim əncilərdən var idi. Doğrudur. Müəllim sonra da müəllim. Orada müəllim. Adı. Müəllim orada. Şam var idi. Müəllim bir dəki. Nə, yox, Şam olmaz. Şamdan, Şam qabı. Sonra? Şamdan. Hə. Görürsünüz, görürsünüz necə fikrini bildirir. Sonra da müəllim Şamı qoyulan yerdən var idi. Hə. Mənim Hə, demək, mən sizə hörmətli müəllimlərimizin
tarixində bunların arzuları reallaşdı. Yəni biz bu günləri 30 aprel 2016-cı ildə gəldik. Həm Heydər Əliyev mərkəzində, həm tarixdə yaşansımız indi, həm də ki, bax gördüyünüz gözəl mənzərəli Heydər Əliyev seyrəngahında uşaqlarla gəzdik. Təbii ki, bunların tarix yaşansı muzeyində olmaları, bunların həqiqətən kitabda gördükləri nəzəri fikirlərin praktiki şəkildə belə deyək, reallaşdırılması ilə nəticələndi. Orada müxtəlif silahlarla, müxtəlif kənd təsərrüfatı alətləri ilə, belə deyək, sonra ümumiyyətlə, müxtəlif tarixi antik eksponatlarla tanış oldular ki, həmin o eksponatlar bunların gələcək yaradıcılığında mühüm rol oynayacaq. Demək, bu, belə deyək, tarix yaşası muzeyində iştirak edən bütün uşaqlarımızı gələcəkdə də belə tarix yaşası muzeylərdə, mərkəzlərdə, elmi yaradılıq mərkəzlərdə iştirak eləməsi arzu edirəm. Demək, yaradılıq mərkəzlərində iştirak eləmək həqiqətən onların dünya görüşlərinin və savadlarının artırılmasında mühüm rol oynayacaq və mən buna da əminəm. Belə uşaqlar, başqa sözünüz var video kameraya, yoxsa tamamlayaq. Siz bir dənə yaxşı durun. Hamımız bura baxın.